Son zəng məktəblinin məktəbdəki son günü məktəbli kimi son arzusu bu ünvanla son vidasıdır. Bugündən uzun illər keçsə də həmin günün sıxıntılı, istirablı, biraz şirin, biraz da kövrək xatirələri yaddaşlardan silinmir. O gün yaşadıqca, yaşandıqca xatırlanır. Unudulmaz bir xatirə kimi məzunların ürəyində yer tapır özünə. Bugünün ömrü qısa olduğu qədər unudulmazlığı dərin və ötkəmlidir. Məhz bugündən sonra həyata müstəqil addım atır, bir sıra öhdəliklərə sahib olursan. Ömrün maraqlı, şirin və unudulmaz məktəb illəri dəqiqələr sonra arxada qalmalı olur. Bülbül adına orta ixtisas musiqi məktəbində keçirilən son zəngdə səsləndirildi bu fikirlər. Arzu edirəm ki, onlar böyük musiqiçi olsunlar, Azərbaycanın adını yüksəlsinlər. Onlara arzulayıram ki, nəinki Azərbaycanın səhnələrində, bütün dünyanın səhnələrində onlar çıxış eləsinlər və Azərbaycanı yüksək səviyyədə təmsil eləsinlər. Mən bu gün ən yaxşı günümdür. Birinci sinifi qutarıram. İnşallah 11-ci sinifi də qutararam. İnstituta keçərəm, sonra da böyük yaxşı gəzmən olaram. Mənim üçün də bu gün doğrudan çox sevindirici bir gündür. Mənim oğlum birinci sinifi qutarır. Bu məktəb ulduzlar yetişdirir. Arzu edirəm ki, bu məktəbin hər zaman adını zirvələrə daşısınlar. Təbrik edirəm hər kəsi və bu yolda bülbülü qutaran bütün uşaqlara uğurlar arzulayıram. Bütün uşaqların çox belə həyəcanlı günüdür. Mən onları hamısını təbrik edirəm. Bizim də böyük qızımız onların daxilindədir. Onlara uğurlar və xoşbaxtlıq arzu edirəm. 2017-ci ilin bütün məzunlarını təbrik edirəm. Hamısına həyatda müvəvvəqiyyət və bol uğurlar arzulayıram. Burada hər kəs bayram edir, sevinir, şənlənir. Lakin bu son zəng çalınana kimi davam edir. Damarlarda donur bu zəngin sədaları. Bu ilki məzunların illərlə bu məktəbdə yaşadığı xatirələr keçir gözləri önündən. Onlar bu zəngin sədaları ilə məktəblə vidalaşır. Söhbət 204 saylı məktəbin şagirdlərinin son zənginə gedir. Burada ən çox sevinən isə valideynlərdir. Onlar 11 il əvvəl məktəbə əlindən tutub gətirdikləri uşaqlarının bu gün son zəng sevincinə şərik olurlar. Bu günü biz illərlə gözləmişik. Mən bütün valideynlərimizə göz aydınlığı verirəm. İnşallah ki, balalarınızın səsi daha uca yerlərdən gəlsin. Bütün uşaqları təbrik edirəm. Allah bütün valideynlərin canını sağ eləsin. İnşallah bütün uşaqlar instituta girər. Bütün ölkəmin, Azərbaycanımın 11-ci sinifini bitirən bütün 11-ci sinif məzunlarını ürəkdən təbrik edirəm. Və onlara da bütün arzularının həyata çin olmasını arzu edirəm. Biz də bütün bu ilki məzunları təbrik edir onların son zənginin bundan sonra ali və beynəlxalq təhsil ocaqlarında çalınması diləyi ilə deyirik. Son zənginiz mübarək. Pərvin İsmailova, Seyid Ürvey İvazov, Space.